Muaviye İbni Ebu Sufyan Müslümanların hükümet kürsüsünde xalife adıyla istediğini etdi ve Hasan İbni Ali ile bağladığı əhdnamenin heç bir bendine əməl etmedi. Hakimiyetin irsi olmaması, eləcə də imam ve tərəfdarlarının canının təhlükəsizliyi bu əhdnamenin iki əsas şərtindən biriydi. Muaviye Ebu Sufyan ailəsinin padişahlıq hülyasına çatmaq üçün hökuməti oğlu Yezid üçün hazırlamaq fikrində idi. Bu hədəfə çatmağa görə imamı ciddi təhlükə və maniyə hesab edirdi. Odur ki, onu yolunun üstündən götürmək üçün münasib fürsət axtarırdı. Nəhayət Muaviyənin fitnə və hiləsi ilə imamın həyat yoldaşı Cövdə o həzrəti zəhərləməyə nail oldu. Muxtar Səqəfi özü ilə mübarizə edərək qılıncını qınından çıxarmadı. O, Cufənin ətrafında Ləfqa bölgəsində əkinçilik ilə məşğul idi. Ləfqa kəndi Hicri qəmərinin 60-cı ili. Ayıl. Bu kabuslar senden ne vaxt el çekecek muhtar? Ciğerim yanır Amra. Bir kurtum su ver. Estağfurullahu Rabbi ve etubu ilahi.